Salam dostlar, uzun müddətli fasilədən sonra biz yenə buradayıq və bir film haqqında danışmaq istəyirik. Film Əlvida Şimit filmidir. Xoş gəlmişsən Zeyr. Xoş gördük. Vəziyyət necədir? Çoxdan da görüşmürük. Vəziyyət yaxşı. Deməli, film Əlvida Şimit filmi Əli Sattar Quliyevin filmidir və filmdə Azər Aydəmir, Rasim Cəfər və başqa bir aktyor var, o oynayır. Əsas bunların keçdiyi bir filmdir. Filmi sən qısa necə analiz eləyərdin? Daha doğrusu qısa necə açıqlamasını verərdin ki, tutalım, kimsə izləmək istəyir, film haqqında məlumat almaq istəyir. Onlara necə tanıdardın filmi? Film, əvvəl onu başlayayım ki, mən yəni belə gözləməzdim ki, belə maraqlı bir film olacaq. Hacı dedi ki, get, belə bir film gəlib, yəni, açıq heç çək, rejissoru falan heç kimi tanımırdım. Mən də getdim arvatla baxdım. Sonra dedim ki, başlarda biraz problemli çox şeylər var idi deyə xoşum gəlmədi. Amma sonra baş rollardan biri, yəni Rasim Cəfər filmi aldı, apardı. Həqiqətən, bunu qeyd edeyim ki, mən son dövrlərdə Azərbaycanda ortaya çıxan əksər yaxşı filmlərdə Rasim Cəfər var. Rasim Cəfər həqiqətən də çox yaxşı aktyor oyunu sərgiləyirdi. Yəni, istər taksi şoförü olsun, istər bir ailə atası olsun filan. Möhtəşəm yəni ki, mən belə bir şey gözləməzdim, yəni çox möhtəşəm oynadı. Film əyləncəli komediya, arada çox problemli, biraz drama qatırlar, yəni məncə lazım deyə ehtiyac olmayan şeylər var. Amma gedib baxmalı, qısa, güldürür. Əyləncəli. Əyləncəli. Amma yumor da çox maraqlı yumordur, birazdan. Darıxdırıcı deyil, belə yəni çox içəri sonra girərik də yəqin ki. Mən qısaca belə açıqlama verim ki, film klassik yol filmlərindəndir və yol hekayəsidir. Burada 3 nəfərin birlikdə yolda başına gələnlər filan var. Amma filmin əsas özəyində Azər Aydəmirin oynadığı baş rolun personajın adı Emil Şimit idi. Emil Şimit. Hə, səhv etmə, Emil Şimitin necə deyərlər, öz şəxsiyyətini tapma problemi ətrafında qurulub. Və bu ümumi olaraq fabula, yəni ümumi bir hekayə demək olar ki, filmdə zəif işlənib. Yəni bu öz şəxsiyyətini tapmaq, ondan sonra bəzi problemlər və s. kimi, nə bilim, bunun Alman olması, amma Almaniya vətəndaşlığını qəbul etməməsi. Onun altı doldurulmayıb demək olar ki. Doldurulmur. Filmin belə problemləri var. Amma ondan sonra filmdə taksiyə minib öz necə deyim, ana vətəninə, yəni xanlara Hellendorf-a qayıtması. Oradan sonra bir yol hekayəsinə çevrilir və maraqlı şəkildə irəliləyir film. Bu filmin ən bəyəndiyin yəni ən bəyəndiyin səhnəsi filan düzdür. İndi biz çalışırıq ki, izləməyənlər üçün spoilersiz olsun. Ona görə də mümkün qədər spoilersiz olaraq ən bəyəndiyin yerləri filan barəsində nə deyə bilərsən? Əslində yəni çox, əslində yol səhnələrini daha çox bəyəndim. O kişinin evindəki səhnələr, o toy olan səhnələri, o səhnələri çox bəyəndim. Dava səhnəsi biraz absurda qaçsa da, amma o səhnə də çox yaxşı idi. Mən ən çox xoşuma gələn səhnələr Rasim Cəfərovun o mimikalı oynayıdı, o hansısa bir şey, o soyuducunu verəndə olan o səhnə çox möhtəşəm idi. Orada qopdum da mən o soyuducunu verir, o sifətinin ifadələri o anında dəyişir necədir. O səhnələr çox plastikası çox yaxşıdır. Çox. Plastika ilə demək olar ki, o bütün səhnənin həllini verir. Mənim sözsüz elə bilir ki, oynayır da, sözsüz oynayır, çox gözəl. Mənim orada ən bəyəndiyim, belə düzdür, bu treylerdə da qoyulur, ən bəyəndiyim səhnə Rasim Balayevin taksi şoförü Rasim, Mantirovka Rasimdən olan yeridir. Orada çox gözəl bir ironiya qurmuşdular. Yəni, Rasim Balayevin özünü oynadırlar və deyir ki, sən də Rasim Balayevs aktyorsan. Deyir, o, taksi şoförü. O çox əyləncəli bir yeridir. Yəni, orada sonra digər şeylər var idi. Məsələn, o trailerda da həmin o hissə var. Deyir, sən kimsən? Deyir, şeyt də, xanlar almalı. Deyir, yox, bir quba almasın. Belə məzələlər. Orada həm o gürcü qız danışmağa başlayanda baş rolun gəlib, bəlkə biraz yavaş deyəsən. Orada bir siyasi şeydir.
Orada maraqlı idi. O hissələri çox maraqlı idi. Yaxşı, digər bir sualım bu barədə olar ki, bu road movie, yəni yol filmi şeyinə nə qədər uyğundur və ya nə qədər uğurlu bir yol filmidir? Çünki məsələn, yəni ən axırıncı məsələn Green Book var idi ki, o Green Book izləmişsən? Yoxsa yox? Xeyr. Hə, o Oscar qazandı. Əslində qalsa o da bir yol filmidir. Yəni yolda başına gələnlər yol filmi filan. Baxmamışam. Hə, bu barədə nə deyə bilərsən bu yol filmi? Məsələn, mən yol filmi olduğuna görə belə düşünürdüm ki, yəni o yola çıxmağın məqsədi budur ki, sən başdan başlayıb axıra gedirsən. Sən şey orada bir dəyişiklik olmalıdır. Bu filmdə dəyişiklik oldu, amma o dəyişiklik bir dram şeyində, bir yuxu şeyi ilənmiş kimi görünür. Yəni belə necə deyim, çox ucuz bir həll yoluna gediblər də. Yəni çox işlənmiş bir tripdir. Yəni hədənə onu gözləmək olardı. Təxmin eləmək olan bir trik idi. Amma belə mən çox o şeylərə ilişmədim. Yəni bundan əvvəl də bir dəfə Azərbaycan filmindən danışmışdıq. Yəni ki, mən o gözləntilərimi aşağı tutanda problem olmur. Mənim üçün o filmə gedib biraz gülüb əylənmək. Hə, yəni idi. Minimal şeylə getmişdim sözündüsü. Açığı mən də filmin belə yəni daim baxdığım zaman öz kriteriyalarına filan, həm janrın uyğunluğuna filan belə baxmağa çalışan müəyyən yerə qədər, amma müəyyən bir yerdən sonra mən də onun başını bıraxdım. Dedim, yəni okey də, yoxdur o, amma ki güldürməyi bacarır. Komizmi çox yaxşı şəkildə ifadə edilib və burada göstərilən şeylər də məni razı saldı. Yəni orada belə həldə verə bilərdi ki, qızla, Gürcü qızla orada gedib mikrorayon da tikə bilərdi. Evlənmə izad söhbəti. Yəni, nə bilim, Rasim... Hə, onu gözləyirdim əslində qalsa mənim, mən onu gözləyirdim yəni, onu verə bilərdilər, o da işlənmiş olacaqdı, yəni belə qeyri-adi bir şey olmayacaqdı. O da işlənmişdi, bu da bir yuxu. Amma qızı Rasim apardı gənci. 2-3 gün qalacaqdı edə orada. Rasim də adam deyir, Mantrovka Rasim. Hə, Mantrovka Rasim qızı götürdü. Bu Azərbaycanın xas olan bomba bir neçə şey var idi, onları yadıma salmağa çalışıram ki, məsələn orada hamı dağılışıb, zaten bir ara elə bilirsən ki, səhərdir, səhər süfrənin ətrafında oturublar, şeydlər, yəni, dünəndən qalma yeməkləri yiyirlər. Sonra gəlsən, əslində qalsa gecə yox, səhər deyildi, orada işıq məsələsi problemli idi. Mən də gördüm o, işıq məsələsi. Sonradan gündüz çəkmişdilər, gör. Gündüz çəkmişdilər elə bir. Amma gecə idi o. Yox, sonradan plan dəyişdiyi zaman gecə olduğunu göstərdilər. Qurban İsmailov... Yəni, dubullar ya, çox olub. Çox olub deyəsən, hə. O qonaq şeyini, o şey söhbəti də zor idi, məsələn, soyuducunu vermək məsələsi, Azərbaycanlıların belə o səhnə, mənim çox xoşum gələn səhnələrdən biridir o, Rasimin orada oynamaq, o soyuducunu o verir, orada aparır. Ondan əlavə, orada demək istədiyim nədir, məsələn, əsl Azərbaycan havası vardı orada. Qurban İsmailov da çox gözəl oynamışdı. Ümumiyyətlə, Qurban İsmailov çox filmlərdə oynayır, son filmlərdə. O da Rasim Nəmliyev ki, bir yerdə oynayır. O da çox yaxşıdır. Yəni, şey gözləyirsən də, əsl Azərbaycanlı bir şeydir ki, yaxşılıq elədiyin zad, okey, bu Hollywood varlıyı, okey, amma aslında bizi itələməlisən. Başqa variant, qıqış gedirsən, nə olsun, yaxmıdır, kötü. Qız da deyir, biri də artdı da şeyin, yolda gələnin zad. O barəsində çox gülməli idi. Bu, sən dediyin döyüş səhnəsinə gələk, o döyüş səhnəsində əlavə, bəzi yerlərdə musiqi filan qoyub belə, əsl Hollywoodvari bir road movie-yə gəlmək. Orada biraz məncə belə tiq almışdı. Əslində yol problemli idi. Bu yolu mən yüzlərlə dəfə gedib gəldiyim yoldur. O yol o qədər çəkmir. Hə, o yol çox ciddi. Vaxt məsələsi çox ciddi problem idi. Hə, elə bir zaman yox idi elə bir idi. Hə, elə ona görə də uzatdılar da yolu, nə bir Mingəçevirə falan getdilər ki. Yox, ondan əvvəl Kürdəmirə çatanacan, ey, nələr baş verdi. Bakıdan çıxmağa elə... Hə, bir gün çəkdi Bakıdan çıxmaq. Yox da indi, hə, o düzdür. İlişmədik də onlara. İlişmirik, onlara şey eləmirik. Orada döyüş səhnəsində də məncə klassik belə son dövrlərdə çəkilən türk filmlərində olan o şey var idi, belə sürətləndirmə. Səhnənin özü problemli deyildi. Başlanması, yəni, məncə başlanması, o elə olmur da. O özü də o uzun saçlı mənim kimi qardaş. Bilməm, elə bir kafe var görən orada. Bilmirəm, amma bəlkə də var. Los Angeles. Tip özü də o, divarda da.
ulduzların şəkilləri, kino film posterləri falan. Belə bilmirəm var, amma o kafenin adı məzmununa görə içəridəkilər fərqli idi. Yəni belə biraz orada absurdluq var. Əslində qalsa bu absurd olmağı bir yandan da, yəni ola Bakıda o qədər şeylər var, amma Hollywood restoranın adı var, nəsə indi ona görə də məhkəməyə verəcəklər ki, adını çəkdir. Rayonlu uşaqların o hərəkət eləməsi filan... Real görsən. Real deyil, amma kinoda okay, da baxdı. Okey, kinoda şeydir deyə getdi. Problemlərə toxunaq da, orada çox problemli replikalar var idi. Hansı replika? Birinci, o Mantirovka Rasimin qaqa olduğunu vurmalamaq üçün qızan başım ağrıyır. Yəni, o işlənən söz deyil, qaqa olmur, nə olsun, elə bir şey, çox işlənən bir şey deyil. Yəni, olmuşuq da hamımız müxtəlif ortamlarda. O problemli məsələ idi, feministlər də bizə baxsın deyə. Feminist şey, damar oynayırsa. Baxsın, yəni, o çox problem, batdı, o saat batırdı da adama. Mənə batan şeydi, ən başlanırda batan səhnələrdən biri şey idi, səsin uyğun olmaması, səs şeyində, mixingdə, səs dublajında filan problemlər var idi. Ondan sonra baş roldakı Emilin daim belə əsəbi bir insan kimi görsənməsi və müxtəlif... Onu vurğula, ora gəlirəm. Mən treylərə baxdım, dedim bu Talih Yüzbəyovdur. Qardaş özünü... Talihə oxşadır, yox, yəni belə, mim əzbəri belə böyük ki, o zəhər tuluğundakı adı nədir onun? Adil. Adildir, nədir bilməyəm, yəni, o Talihin çəkdikləri də, yəni, trashdir o heç, yəni, onu da vurgulayım burada. Haqqında yazı yazmışam, oxumamışam. Oxumamışam, amma ya, maraq üçün baxdım ki, bu oxum yanına, mən maraq üçün baxdım ki, bir ikisinə ki, bu nədir, baxdım, yəni, zibir. Sosial mesajdır, anca. Çox mesajdırsa da, yəni mənasız mesajdır, baş rol özünü çox oxşadırdı. Filmin açılış səhnəsində elə bildim ki, Talih Yüzbəyovdur orada, Zəhər Toğundakı Adildir. Orada çox oxşadır, yəni gözü çox gözə batır. Mən baş rolun bəzi səhnələrdə oynamağı xoşuma gəldi, film irəllədikcə. İrəllədikcə, nə? Bəlkə də, bilməm, təcrübəli aktyor deyil falan, film irəllədikcə bəlkə daha çox oynamağa, rola daha çox girib. Mənə də sala bilmədi filmin içində. İlk dəqiqələrdə film girməmişdi. Film əslində Rasimlə başladı. Rasimlə, həqiqətən də film Rasim Cəhərin şatla axırda yəni. Aha, ondan başqa bir neçə başqa replikalardı var. Qız orada, Gürcü qızın gəlib orada, muğama da qulaq astım deməsi. Görünürdü ki, qoyulub da içəriyə. Hiss olunur. Muğam da var. Bizdə muğam da var. Sonra Qarabağda hələ ki olub, yenə ehtiyac yox idi. Hiss olunur ki, yapışdırılıb ora. Başa düşürsən. Filmin... Şeyd də bu. Bu baxanda bilirsən ki, bunu Mədəniyyət Nazirliyindəki senaristlər soxublar ki, qoy bu olsun da, yəni sözün açığını deyəkdir. Yəni, orada onu dürtüşdürürlər ki, belə səhnələr zaten. O bir də ki, o Şimali Koreya deylikdə diqqətini cəlb elədi yəqin ki. Şimali Koreya deylik. Ufaqdan belə tənqid var idi orada. Əslində tənqid kimi görmək olar onu. Yəni, vəziyyət elədi, Şimali Koreya ilə nəsini qayıs eləməsi. Hələ o qədər də ölməmişik. Orada bir tənqid də var idi, o yaxşı idi. Belə, onsuz da çox danışmağa ehtiyac yoxdur. Özü də qısa filmdir, bir 70-72 dəqiqəlik filmdir. Gedib izləyə bilərsiniz. Mən məsləhət görürəm. Mən də məsləhət görürəm. Ən azından öz filmlərimiz belə izlənsin ki, başqa filmlər də yaradılsın. Yəni, ancaq mənasız komediya çəkməsinlər. Gözəl, əyləncəli vaxt keçirəcəyimizi düşünürük. Başqa nəsə qeyd eləmək istədiyim bir şey var? Rasim Cəfərova eşq olsun. Məncə də Rasim Cəfərova eşq olsun. Belə. Yəni, teatrada gedib izləməyi planlaşdırıram ondan sonra onu. Bu qədər. Özünüzə yaxşı baxın, sağ olun. Çox sağ olun.